Hər vaxtınız xeyir olsun dostlar. Mən ingilis dili səhifəmdə artıq dil öyrənməsi ilə bağlı onun metodologiyası barədə çox danışıram. Və diqqət edəsəz demək olar ki, canlı yayım açmadığım gün yoxdur. Təkrar o bir işləri sizin yadınıza salıram ki, çünki dil öyrənməsində başqa metod yoxdur dostlar. Aldanmayın ki, sizə deyirsə filan metod var, ona adlarla bəzəyirlər. Yox dostlar, bir metod var. Amma sual verə bilərsiniz ki, nəyə görə əslində metodun doğru olduğunu bilsək də, amma yenə də ingilis dilini öyrənə bilmirik sanki. Artıq bunun cavabı metodologiyada deyil. Bunun cavabı psixologiyada dostlar. Ona görə mən düşündüm ki, bax bu açıq havada həm öz üzərimdə şəxsi təcrübələrimə əsaslanıb sizə 4 dənə mövzu paylaşım. Bu birinci mövzu olacaq. Bundan sonraki 3 mövzuna çox diqqətlə dinləyin dostlar. Çünki əgər o 4 mövzunu anlayarsınızsa, mən onun üzərinə yenə də canlı yayınlara toxunacağım təqiqə. Amma bu 4 mövzu hər bir zaman, siz hər dəfə motivasiyadan düşəndə, hər dəfə ruh, necə deyərlər, düşkünlüyü yaşayanda bu 4 videoya baxın, bütün suallarınızın cavabı 4 video olacaq. Bugün mən nədən danışmaq istəyirəm dostlar? Öz təcrübəmdən danışmaq istəyirəm. Xatırlayıram 8 il, 10 il öncə. Mən də bax sizlər kimi bu günlər necə ki araşdırırsınız, hansı kursda ingilis dili öyrənə bilərəm, nə bilim, hansı proqram daha yaxşıdır, hansı metod daha yaxşıdır, hansı ilə daha sürətli öyrənə bilərəm, həqiqətən 30 gün ingilis dili öyrənmək olurmu, 40 gün öyrənmək olurmu, bunları mən də araşdırırdım. İnanın ki, illərlə araşdırırdım. Hər gün, belə deyim ki, universitetdə dərslərimi eləyəndən sonra axşam otururdum, çünki bizim dərslərimiz ingilis dili olurdu. Axşam otururdum, açırdım interneti, düzdür, mən Azərbaycanda kurslar axtarmırdım, internetdə axtarırdım. Baxırdım, o da elə belə deyək ki, bu bizim bu kursların oxşardı sanki. Çünki onlar da marketing, onlar da öz məhsullarını satmaq istəyirlər və s. Açırdım belə bəzəkli reklamlar, bəzəkli videolar, sanki elə göstərirlər ki, hər şey çox asandır, bizim proqramı alsan 500 dollara sən 2 aydan sonra ingiliscə danışacaq falan. Mən də axtarırdım. O, inanırsınız, yuxarıda kompüterimdə bəlkə bir 20-dən 30 dənə tab açırdım. Və bir də ayıldım ki, baxırdım ki, yəni bir neçə il keçib, mən sadəcə axtarıram. Yəni, hərəkət etməkdənsə daha çox axtarıram. Və ən qorxunc məqam odur ki, biz bunu niyə etdiyimizi belə bilmirik. Mən yalnızca bunu bilsiz nə vaxt anladım ki, səhv edirəm, psixoloji biliklərə sahib olandan sonra. Nə demək ki, dostlar, bax, bu barədə mən sizə bu günləri deyəcəm. Deməli, mən bir neçə dəfə də buna toxunmuşam ki, həyatımın müəyyən dönəmlərində psixoloji pozuntulardan bir qədər əziyyət çəkmişəm. Depresiya olsun, panik atak olsun, obsesiv-kompulsiv pozuntu olsun və s. Tibbin açıqlaması budur ki, sən ona görə depresiyada sanki deyək ki, beyində o xoşbəxtlik və stres hormonları var da, dostlar, o xoşbəxtlik hormonun deyək ki, sayı azalıb, bu depresantı aç, orada at chemical imbalance deyirlər, yəni o tənzimlənəcək falan. Bunlar işə yaramırlar əksər vaxtlarda mən sizə deyim. Və mən yalnız beyin araşdırmaları edəndən sonra həm belə deyək ki, öz o nasazlığımı həll edə bildim, müalicə edə bildim. Amma həmçinin də o prosesdə çoxlu beyin barədə, çoxlu əslində əvvəllər niyə biz daha çox axtarıq, iş görmürük? Niyə insanlar daha çox motivasiya konseptinə üstünlük verir, amma motivasiya nəsənin nə olduğunu bilməyib? İradə gücü nədir? Onun burada rolu varmı? Öz güvən məsələ, bunların hamısı ilə tanış oldum. Yəni, nəzəri olaraq tanış olmadım, yəni həyatımda tək-tək onları tətbiq elədim. Bugün mən sizə deyə bilərim ki, insanlar bugündə, bütün bəşəriyyət, iş görərkən onu iki səbəbə görə edirlər. Ya biz ağrıdan qaçmaq üçün iş görürük, ya da biz həzzə yönəlmək üçün iş görürük, dostlar. Bundan başqa yoxdur. Məsələn, misal verim sizə. Bəzi insanlar deyə bilərsən ki, necə olur ki, küçədən çıxır, gəlir, dünyada milyarder olur. Bəzi insanlar isə varlı ailələr içərisində çıxır, amma çox uğursuz bir insan olur həyatda. Bunun cavabı ondan ibarətdir ki, o küçədən gələn insan ki var, onun əslində hədəfi milyarder olmaq deyildi. O sadəcə özünə bir tikə çörək tapmaq istəyirdi. Ac olmaq istəmirdi, ölmək istəmirdi. Yəni, survival mekanizmdir ingilislər. Yəni, sadəcə olaraq öz varlığı bu dünyada qorumaq üçün hər şeyi etdi, bütün riskləri aldı. Çünki onun itirəcəyi heç bir şey yox idi. Və nəticədə də o, həmin o insan, minlərlə, milyonlarla insanların etmədiklərini, tənbəllik yüzündən, iradəsizlik yüzündən, komfortda olduqlarını görə etmədiklərini etdi və özü də bilmədən bu günləri uğurlu oldu. Belə olur, adətən, yəni əksər hallarda belə olur, sözünüzü araşdıra bilərsiniz. Deməli, o ağrıdan qaçmaq üçün işləri gördü.
həzzə yönəlik deyil, sadəcə özünü qorumaq üçün və uğurlu oldu dostlar. Artıq o iş görərkən düşünmürdü ki, bir zaman ona kimsə tərifləyəcək, o bir şirkət açacaq. O sadəcə həyat tərzi buydu. İndi bunu mən gestil üzərinə gətirəcəm. İkinci tipli insanlar isə, bunlarda aşağı-yuxarı həyatlarında hər şey çox da pis getmir. Evi var, eşi var, ailəsi var, dostları var, cibində pul var, xərcləyir. Yəni, konfort zonası vardır. Amma fikirləşək ki, ingilis dili öyrənsəm, bu mənim üçün əlavə üstünlüyü ola bilər. Amma nədənsə fikir verir, bu insanlar ingilis dili öyrənmir. Nəyə görə? Çünki bunlar işi həzzə yönəlik elədiklərinə görə. O, düşünürlər ki, yəni hər dəfə mən ingilis dilini açıb oxuyanda mən həzz almalıyam. Mən motivasiyada olmalıyam. Amma bu baş vermir, baş verməyəcək də. Çünki elə bir insan yoxdur ki, bu həyatda 365 gün bir işi motivasiyadan görsün. Mən bunu bütün oxuduğum araşdırmalara əsasən deyə bilərəm. Yüzlərlə oxuduğum kitablara əsasən deyə bilərəm. Özümün həyatda təcrübə etdiklərimə əsasən deyərəm ki, motivasiya çox kövrək bir anlayışdır. Bizə nə lazımdır yaxşı? Mən demirəm ki, motivasiyanı tamamilə qıratmaq. Xeyr. Bəzən insan biz robot deyirik. Həqiqətən də həzzə ehtiyacımız var. Bəzən nəyisə işi görəndə həzz almağa ehtiyacımız var. Lakin başa düşməliyik ki, iş həzzlə olası deyil hər zaman. Əgər 365 günün 100 gününü sən motivasiyada işləyirsənsə, bu demək deyil, motivasiya olmayan günləri mən işi qoyacağam qurağa. Ki, əksəriyyətimiz belə eləyirik. Kefimiz olanda işləyirik, kefimiz olmayanda işləmirik. Bugün axotam var, kefim var, nə bilim, ingilis dili işləmək istəyirəm deyib işləyirik, amma başqa gün, yox, bugün nəsə özümü yaxşı hiss eləmirəm, bu metod artıq məni bezdirir, mən inkişaf hiss eləmirəm, bu şəkildə yanaşır, dostlar. Amma belə etməməliyik. Biz motivasiya olmayan vaxtlarda, bir ikinci videomda bu barə tam biraz daha dəqiq toxunacağım, iradə gücünə bizim ehtiyacımız olacaqsa. Bu mövzuda dediyim kimi ikinci videoda danışacağım. Amma biraz qayıdım ingilis dilinə və mən ilk dəfə başladım neynəməyə. Araşdırmağı saxladım, dedim artıq hərəkət etməyin vaxtıdır. Nə qədər nəzəri öyrənəcək? Necə ki, bizə ingilis dilində bütün günü qrammatik əzbərlədirlər, tək-tək sözləri öyrədirlər və bizə deyirlər ki, yalnız bundan sonra ingilis dilində danışacaqsa, amma bu baş vermir. Məktəblər, universitetlər, kurslar buna gözəl misaldır. Çünki praktika görmürük biz. Çünki doğru metod üzərindən öyrənmirik. Və mən də başladım artıq hərəkətə. Amma bu hərəkət çox rahat mı oldu? Xeyr, əsla. İnanın ki, başlayanda bir həftədən sonra motivasiyam mənim yerlərdədir. Mən bu işi ümumiyyətlə görmək istəmirdim. Və dedim ki, yəni, sonra nə yadıma düşdü? Sonra yadıma düşdü ki, Orxan, səndə bax, o psixologiyadan əziyyət çəkdiyin dönəmlərdə də belədir. Sağalmaq üçün orada da eyni strategiyalardır ki, terapiyanı bilirsən, amma tətbiq etmək lazımdır. Qıraqdan demək ki, bu düşüncələrdir, bu hissləri yaradır, hisslər davranışları yaradır, davranışlar özlüyündə düşüncələr daha da gücəl. Bu gözə, bu bunun nəzəri tərəfidir. Bunu alimlər araşdırma, amma sən bunu yaşamaq üçün, məsələn, hisslərini dəyişmək üçün, kognitiv behavioral terapiya nədir? Ya düşüncələri dəyişəcəksən? Ya davranışları dəyişəcəksən. Düşüncələri dəyişmək o qədər də bəsit deyil. Bəzilərdir ki, otur axşam pozitiv düşün, hər şey yaxşı olacaq. Elə deyil, dostlar. Sən başa düşməlisən ki, sənin şuuraltın, inanç sistemin illərdir bu şəkildə düşünüm, o artıq avtomatikləşib, bir dəfə ona müdaxilə etmənə dəyişə bilərsən. Nəyi dəyişə bilərsən? Davranışı. Davranışı dəyişmək də motivasiyadan baş verir. Davranış məcburiyyət tələb edir, dostlar. Və mən artıq amma nəzəri olaraq bilirdim ki, hər nə qədər mən motivasiyadan düşsəm də, bu bir nöqtədən sonra artıq, necə deyərlər, düzələcək. Çünki mən bunu oxumunu nəzərəsim, məndən öncə bu işi görən insanları araşdırmışdım. Onlar söz verirdilər ki, bu 3-5 ay müddətinə çəkin. Və mən başladım, həqiqətən də onu tətbiq elədim və bir nöqtədən sonra nə gördüm, dostlar? Gördüm ki, həqiqətən də artıq motivasiya anlayışı o mənasını itirir mən. Mənim üçün maraqlı deyil. Yəni, mən necə oldum? Bir növ hisslərimdən asılı olmadan, düşüncələrimdən asılı olmadan hədəfi qoyub onun üzərində işləyən insana çevrildim. Çünki başa düşürəm, bəzən deyə bilərsiniz ki, biz robot deyilik. Təbii ki, robot deyilik biz. Amma bəzi hədəflərimiz var ki, ona çatmaq üçün biz həqiqətən robot olmağa ehtiyacımız var. Çünki əksə halda hisslər çox aldadıcıdır. Bəzi insanlar faktlarla hissləri səhv salır. Və hisslər çox böyük gücə sahibdir bizim üzərimizdə. Ona görə dostlar, yığışdırdım onu və başladım işləməyə disiplinlə. Yəni, necə hiss etməyimdən, nə düşünməyimdən asılı olmayaraq, nə qədər ağrı hiss etməyimdən, nə qədər motivasiyasızlıq halında olsam belə, sadəcə olaraq iradəmi aktivləşdirdim həmin vaxt və işlədim. Və nə görürdüm? Çox maraqlı bir hadisə baş verir. O səhərlər ki, sən yerindən durub çıxmaq istəmirsən, səhər açılan deyirsən, bəlkə bugün qalsın, külək, bəyanə, çünki beyin üçün bəhanələr yüzlərlədir sənin üçün. Amma bir şəkildə çıxırsansa, bir şəkildə özünü çölə atırsansa, və
Və həqiqətən də həmin gün ingilis dili işləyib evə qayıdanda artıq özünə çox böyük fəxr edirsən. Bax, budur özgüvən. Budur yanar. Mənə çox sual verir. Özgüvəni necə yaradaq? Özgüvən kitabla yaranmır. Motivasiya videolarına baxmaqla yaranmır, kimisə kopyalamaq yaranmır. Özgüvən insanın daxilində inanc sisteminin dəyişməsi ilə baş verir. Bayaq dedim, ya ağrıdan qaçıb işi görəcək, ya həzzə yönəlir. Həzzə yönəlmək bir qədər komfort doğurdu, uğur qazanan insanların çox sayı azdır, amma ağrıdan qaçıb uğur qazanan insanlar dünyada bu nümunələr çoxdur. Və hər dəfə mən artıq səhər özümü çölə atıb və qaydanda fəxrlə qayıtdığıma görə bu aktın özü belə vərdişə çevrildi. Və ondan sonra mən səhər tezdən duranda beynim hər nə qədər, hə Orxan, bugün sənin kefin yoxdur, bu il işləməyəcək deyədim, hə, sən doğrudan da sadiq dost deyilsən. Yəni, sən sadəcə olaraq mənim beynimdə olan bir qrup düşüncələrsən, negativ düşüncələrsən, mən səninlə dalaşmıram, sənin də olmağın təbii ki, labüddür, insan ancaq pozitiv düşünə bilməz, amma mənim üçün lazım olan faktlardır. Yəni, doğru olan nədir, mən onu edirəm. Mən istəyə görə deyil, təlabatıma görə hərəkət edirəm. Bu önəmlidir, dostlar. Çünki istək biraz mücərrəd məsələdir. Məsələn, kimsə istəyər, kimsə istəməz. Yəni, mən istəyirəm ingilis dili öyrənim. 3 gün işləyirəm, 5 gün işləyirəm. Amma mənə ingilis dili lazımdır, mən bunu öyrənməliyəm deyəndə bu artıq istəkdən tələbata çevrilir. Tələbat isə bilirsiniz ki, insanın həqiqətən də yerinə yetirilməsi lazım olan bir şey dostlar. Ona görə də artıq vaxtdır, artıq bəsdir axtardınız, araşdırdınız, kurslar, nə bilim, metodlar. Baxın, bir dənə orta statistik bir 4 illik universitet tələbəsinin təbii olar ki, 4 illik ingilis dili kursları axtarmağına keçir. Mən bunu özümdən demirəm, amma mən bu yüzlərlə insanlarla danışıram. Konsultasiyalar, görüşlər, canlı yayımlar suallarınıza bilirəm artıq bunu. Hissedirəm və mən də orada olmuşam. Sadəcə dostlar, nədir məqsəd? Motivasiya yaxşı dost deyil. Çox cəlb edici görünür, bəli, başa düşürəm. Motivasiyada olan insana həmin anda heç bir şey lazım deyildi. Nə iradə, nə bir şey. O özü onu aparacaqdır. Amma bu insan başa düşməlidir ki, motivasiya onunla o yolu həmişə getməyəcək. Haradasa qırılacaq. Haradasa gedəcək, gələcək. Bax, o gedən vaxtlarda biz onun yerinə başqa bir sadiq dost tapmalıyıq. Bu da bizim iradə gücümüz olacaq. Yenə də təkrar edirəm, ikinci videoda mən buna daha detallı şəkildə toxunacağım dostlar. Ona görə dostlar, son cümlə olaraq nə düşünməyinizdən, necə hiss etməyinizdən asılı olmayaraq başladığın işi sona çatdırmağa çalış. Və buna ehtiyac yoxdur ki, bir ilin keçsin. Cəmi 3 aydan sonra artıq ümumiyyətlə inanc sisteminizin necə dəyişdiyinizə özünü şahid olacaqsınız. Amma bu düşünməklə olmayacaq, bu hərəkətlə olacaq, davranışla olacaq. Hər birinizə uğurlar arzulayıram. Sağ olun.